Bu videoda sizə yaşlı və orta nəslin çox yaxşı tanıdığı Qatar, Şahnaz, Xaric Zeygah kimi muğamların mahiri ifaçısı, görkəmli sənətkar İlhamə Qulyevanın anası, Azərbaycan SSR əməkdar artisti Tarzən Həbib Bayramovun həyat yoldaşı, ağır xəstəlikdən vəfat edən xanəndə Tükəzban İsmailov haqqında danışacağım. Videonun bu yerində nəzərinizə çatdırmaq istəyirəm ki, Rakus Studiyanın mədəniyyət və incəsənət sahəsi ilə bağlı hazırladığı video materialları bəyənirsinizsə, videolardan vaxtlı-vaxtında xəbərdar olmaq üçün kanala abunə olub, bildiriş düyməsini aktivləşdirməyi unutmayın. Üstəlik, video ilə bağlı fikirlərinizi şərh bölməsində yaza, videonu bəyənə və sosial şəbəkə hesablarınızda dostlarınızla paylaşaraq bizə dəstək ola bilərsiniz. Tükəzban İsmailova 21 dekabr 1923-cü ildə Bakı şəhərində Məryəm bəyin ailəsinə dünyaya gəlir. Hələ orta məktəbdə oxuduğu illərdən yaxşısı olduğunu kəşf edən az yaşlı Tükəzban, qonşuluqlarında yaşayan əvəz olunmaz ifaçı Cabbar Qaryağdı oğludan bu qızdan yaxşı oxuyan olacaq rəyini alır. Bundan sonra daha da həvəslənən Tükəzban İsmailova durmadan öz üzərində işləyir və gələcəkdə müğənni olmaq qərarını alır. Beləliklə, 1939-cu ildə Asəf Zeynallı adına musiqi texnikumuna daxil olur və Hüseynqul Sarabiskinin muğam sinifində oxumağa başlayır. 1944-cü ildə texnikum təhsilini bitirir və əmək fəaliyyətinə yeni başladığı vaxtlarda, yəni 2-ci Dünya Müharibəsi illərində cəbhələrə yollanaraq konsert verir. O burada əskərlərə və zabitlərə dəstək olur, onları daha da ruhlandırırdı. 1944-cü ildən Azərbaycan Radio Komitəsinin xor kollektivində müğənni kimi fəaliyyət göstərməyə başlayan Tükəzban xanım 1948-56-cı illərdə Azərbaycan Dövlət Filarmoniyasından solist olur. İfa elədiyi bir çox mahnı ilə sevənlərin qəlbini yol tapmağı bacaran müğənninin Qatar, Şahnaz, Xaric Zeygah kimi muğamları, Qaragöz, Kürdün Gözəli, Saf Eşkim kimi mahnıları ən çox sevilən ifalarındandır. Bunu da qeyd edeyim ki, O Olmasın Bu Olsun filmində, toy səhnəsində muğam oxuyan xanəndə də Tükəzban İsmailovadır. Tükəzban xanım İsmailova Almaniya, Polşa, İraq, İran, Türkiyə, Misir, Əlcəzair və başqa bir çox ölkələrdə qastrol səfərlərində olur və Azərbaycan mədəniyyətini layiqincə təmsil edir. Tükəzban xanım göstərdiyi bu əvəz olunmaz fəaliyyətlərinə görə şöhrət ordeni ilə də təltif olunur. Xanəndə 1993-cü ildə Azərbaycan Respublikasının xalq artisti fəxri adına layiq görülür. Tükəzban xanım iki dəfə ailə həyatı qurmuşdu. Birinci evliliyi 1942-ci ildə Məzahir Qulyev adlı prokuror vəzifəsində çalışan bir şəxsin idi. Cütlüyün bu evliliyindən 17 avqust 1943-cü ildə İlhamə adlı bir qız övladlar da dünyaya gəlmişdi. Hansı ki, bu qızcığaz böyüdükdən sonra anasının sənətini davam etdirəcək və bir anda Azərbaycanın ən sevilən müğənnilərindən birinə, Azərbaycan estradasının primadonnasını çevriləcəkdi. Tükəzban xanımın Məzahir bəylə evliliyinin ömrü uzun olmur. Belə ki, onlar qızları İlhamənin 5 yaş olanda ayrılmaq qərarına gəlirlər. Bundan bir müddət sonra Tükəzban İsmailova Tarzən Həbib Bayramovla ailə həyatı qurur. İlhamə Qulyevanın sənət yollarında irəliləməsində Həbib bəyin ən az Tükəzban xanım qədər rol olur. İlhamə xanım Qulyeva xatirələrində Həbib bəylə bağlı belə danışır. Həbib Bayramov 5 yaşımdan məni mənəvi atalıq eləyib. Məzahir Qulyev məni yaradıb, Həbib Bayramov isə tərbiyə verib. Məzahir müəllim Lənkəranda prokuror olanda mən doğulmuşam. Hər iki ailəmin təkiz olmuşam. Tükəzban xanım İsmailova 1973-cü ildən həyat yoldaşı Həbib bəyin rəhbərliyi elədiyi Abbasqulu Ağabakixanov adına Milli Çalğı Alətləri Ansamblının solisti kimi fəaliyyət göstərməyə başlayır. Repertuarında Rast, Şur, Seyga, Cahargah, Hümayun kimi xalq musiqi janrları yer alan, tarda misli bərabəri olmayan sənətkar Həbib Bayramov 15 avqust 1994-cü ildə vəfat edir. Bu vəfatdan çox sarsılan Tükəzban xanım İsmailova sənətdən bir qədər ayrı düşür. Səhnələrə çıxmaqdan imtina edir. Tükəzban xanım qızının müğənni olmasını istəmirmiş. Buna görə də İlhamə xanım gənclik illərində musiqiyə marağı olsa da anasının istəyinə qarşı çıxmır və
və musiqi üzrə təhsil almaq fikrindən daşınır. O, 60-cı illərin əvvəllərində Azərbaycan Dövlət Universitetinin Filologiya Fakültəsinə qəbul olunur. Bir müddət sonra isə anasından gizlin bir şəkildə Moskvada keçirilən musiqi yarışmasına solist kimi qatılır və birinci yer mükafatına layiq görülür. Qızının bu uğurundan sonra Tükəzban xanım ona qarşı yumuşalır və bir müğənni kimi xeyir dua verir. Bu yolda onu dəstəkləyir. Tükəzban xanım İsmailova ömrünün sonlarına yaxın bel sümüyündən ağır cərrahi əməliyyat keçirir. Əməliyyat uğurlu bir şəkildə başa çatsa da, pnevmoniyadan əziyyət çəkən müğənni 24 Mart 2008-ci ildə 85 yaşında vəfat edir və 2-ci Fəxri xiyabanda dəfn olunur. Mərhum sənətkar Tükəzban İsmailovanın xatirəsinə sevgi və sayğı ilə.